Dedi ki, bu ayın sonu Bakıda möhtəşəm bir futbol bayramı olacaq. Bütün dünyanın, bütün Avropanın diqqəti yenə paytaxtımıza yönələcək. Və artıq Formula 1 yarışından sonra, Formula 1 Soccer Azərbaycan Grand Prix-sindən sonra Bakı daha bir möhtəbər idman yarışında qəbul edəcək. Söhbət Avroliqanın finalından gedir. Bəli, futbol üzrə Avroliqanın finalı əvvəlcədən nəzərdə tutulmuşdu ki, qəbul edilən qərara görə Bakı Olimpiya stadionunda keçiriləcək. Bununla bağlı AFFA-nın baş katibi Elxan Məmmədov onsuz da mətbuata daimi olaraq açıqlamalar verir. Ancaq bu açıqlama bir qədər fərqlidir. Çünki bu yerli mətbuata yox, Rusiyanın Sovetski Sport nəşrinə verilən bir açıqlamadır. Hətta Rusiyalı həmkarlarımız çox gözəl bir başlıq da seçiblər İlham Məmmədovun açıqlamalarından. İlham Məmmədov əvvəla bildirib ki, finalda İngiliz komandasının olmasını istərdim. Mən bildiyimə görə İlham müəllim Bavariya azarkeşidir. Bilmiyorum, Bəli. sənin xəbərin var, qatı Bavariya azarkeşidir. Amma nədənsə finalda İngiliz komandasının olmasını İzahını verin. istəyib. Bu da, amma əslində onun açıqlamalarında bir qədər bu biznes maraqları var. Çünki İlham Məmmədov özü də bildirib ki, İngiliz komandası olsa, yəni hətta gülməli bir fakt da işlədib ki, yarı zarafat, yarı gerçək ki, biz ən azı İngilislərə pivə satışından finalın Hə. xərclərini çıxara Əsl bilərik. marketoloq yanaşmasıdır. Mənim də çox xoşuma gəldi. Əslində Avropa belə yanaşmaları sevir. Çünki Avropa futboldan pul qazanır. Futboldan pul qazanmaq üçün hər bir şeyi şüara çevirməyi sevir. Çünki kütlə şüarı qəbul edir. Elxan Məmmədov da peşəkar marketoloqdur və bilir ki, nə haqda nəyi demək lazımdır. Xüsusən də bunu Azərbaycan mediasına yox, xarici mediaya verirsə, bunun özü də maraqlı detaldır. Ən yaxşı detal isə burada budur ki, final Azərbaycanın paytaxtına salınır. Çünki Azərbaycanın turizm üçün görəcəyi işlər və bu istiqamətdə atılan addımlar ki var, əsas da viza məsələsinin asanlaşdırılması, belə böyük final oyunu, yəni Avropa, tək Avropa deyil, bütün qitələrdə bu haqda danışılacaq. Bu da o deməkdir ki, artıq sənin niyyətin budursa ki, Bakıya turist axını daha çox olsun, bu ən gözəl vasitədir. Yəni bu finalın burada keçirilməsi bu niyyət üçün ən gözəl vasitədir. Həm viza məsələsi, həm digər detallar uyğunlaşdırılır ki, Azərbaycana və xüsusən Bakıya daha çox turist gəlsin. Ona görə də turist istəyirlərsə, finalın burada keçirilməsi yenə qeyd edirəm ki, çox ideal bir addımdır. Bu yaxşı keçiriləcəksə, uğurlu təşkil olunacaqsa ki, bura qədərki addımlar hamısı alqışlanasıdır. Çünki UEFA nümayəndələrinin burada qarşılanmasıdır, onların müvafiq görüşləridir, müşahidələridir. Hamısı demək olar ki, problemsiz gedib. Ki bundan əvvəlki bir neçə final şəhərlərində problemlər olub, amma Bakıda çox yaxşı ki, belə hallar qeydə alınmayıb indiyə qədər. Finalı da uğurlu keçirsək, mənə elə gəlir ki, artıq Bakı 2-3 ildən sonra Çiyelin finalına iddia edə Bəli, bilər. çempionlar. Əslində biz elə bu ərəfədə də bu oyunun bu final Bakıya salınan ərəfədə biz Çempionlar Liqasına iddiaçı olmuşduq. Ancaq Vanda Metropolitana seçildi, səhv Madrid. etmirəmsə. Madrid. Ancaq yəni sənin də sözlərinə Təbii ki, qüvvət. Madrid'e uduzmuş. O da Təbii. yani futbolda göbek sayılır. Bəli. Məbəd Dünya sayılır. futbolunun məbədlərindən Yani orada birinə. uduzmuş. Ona görə Amma də yenə də qorxu. Avroliqa finalını qəbul ediriksə, sənin də sözlərinə qüvvət. Yəni 1-2 ilə təşkilatçılıq yüksək Təbii səviyyədə ki. olacaq. Hansı ki buna heç kim şübhə etmir. Bir neçə Ama ildən sonra. bir məqam yani xüsusilə vurgulamaq istəyirəm ki, qayıdıram o məsələyə. İngiliz finalının olmasını istəyərdim. Çünki pivə satışından biz xərcləri qarşılaya bilərik. Bu doğrudan maraqlı açıqlamadır. Bu onu göstərir ki, AFFA-nın baş katibi marketoloq kimi çox uğurlu adamdır. Bəli. Və neftçi haqqında danışaq. Çünki neftçi hal-hazırda ən çox müzakirə olan klubdur. Nəyə görə? Çünki birdən-birə komanda çempionluğa əsas namizəd sayılırdı. Hətta 5-6 xal əsas rəqibi Qarabağdan öndə idi. Ancaq 2 turda sanki bütün bu planlar heç oldu. Hər şey sanki bu üstünlüyü də əldən getdi. Neftçinin şampionluq şansları da xeyli azaldı. İndi belə deyək də komandanın taleyi öz əlində deyil. Və bununla bağlı bizim Futbol Plus qəzetində olan həmkarlarımız maraqlı bir yazı dərc ediblər. Həmkarımız Fariz bu yazının çalışıb ki, bu yazıda Neftçinin uğursuzluğunun səbəblərini araşdırsın. Çox maraqlı yazıdır. Başlıq belə de Neftçinin uğursuzluğunu şərtləndirən səbəblər əsas günahkar Bordindir, hətta birbaşa olaraq bildirilir. Heçin sənin fikrini bilmək istərdim. Doğrudan mı Bordin əsas günahkardır? Burada daha çox yazıda bildirilir ki, xüsusilə transferlər məşqçinin öhdəsinə buraxılmışdı və xüsusilə qış fasiləsindən sonra kluba edilən transferlər, hansı ki, Gianluca Sansone idi, özünü doğrultmur. Peter Rock ümumiyyətlə nəyə görə transfer olunub? Bu da aydın məsələ deyil. Sanki bir Vangelis Platellas da o da sonuncu turda ehtiyatta oturulmuş. Yəni bütün bu məsələlərə görə qorxaq futbola görə günahlandırılır Bordin. İstərdim sənin fikrini bilim. Qorxaq futbol, qorxaq futbol detalları da var orada. İddialar hardasa öz əsasını tapa bilər, amma
Hətta ötən tur elə Futbol Plus qəzetində sözünü kəsirəm, belə bir yazı dərc olmuş ki, neftçi azarkeşləri artıq bordini istəmir. Hansı ki, bir ara biz gördük ki, doğrudan da bordin sanki azarkeşlərlə həmrə idi. Neftçi azarkeşləri hazırda Xəzər Lənkəran yoxdur deyə meydanda əsas fəal onlardır və onların haqqı da var ki, sərt tələblər qoysunlar klubun qarşısında. Çünki onlar havanın şəraitinə baxmadan, ümumiyyətlə nəticələrə də baxmadan həmişə tribunada olublar. Xüsusən də Forza Neftçi fan klubu. Əsas da onlar o tələbi qoyurlar ki, Bordindir burada günahkar. Bordin günahkar ifadəsinin qarşısına nida qoya bilərik. Amma biraz geniş mövzudur bu. Çünki əvvəla futbolun əsas belə deyək ki, məntiqi, söykəndiyi məntiq statistikadır. Statistikada bunu deyir ki, Bordin qovulmamalıdır, göndərilməməlidir. Niyə? Onun izahı budur ki, 2012-2013-cü mövsümündən bu yana Neftçi ilk dəfədir ki, çempionluğa bu qədər yaxın idi və ilk dəfədir ki, 8 komandalı çempionatda biz keçəndən sonra ikinci yeri tutan komanda Neftçinin bu il topladığı qədər xal toplayır. Qəbələnin ən yaxşı dövründə Qarabağa heç cür batıb çempion ola bilmədi. Yəni, Qarabağ ardıcıl neçə ildir, 5-6 il çempion olur və bu illərdə Neftçi yox ikən Qəbələ idi müqavimət göstərən və Qəbələ daimi ikinci kimi heç vaxt bu il Neftçinin topladığı xal qədər toplamadı. Yəni, Neftçi hətta artıra da bilər, qarşıda tur da var. Buna görə də bu məşqçini nə deyib qovacaqsan, biraz mənə qəribə gəlir. Əsas da Bordin onda gəldi ki, Bordin və klubun rəhbərliyi onda gəldi ki, Neftçi artıq 5 il idi ki, mükafatçılar sırasına düşə bilmirdi. Hətta 2013-2014 mövsümündə 7-ci yer var idi, 6-cı yer var idi, yəni bu Neftçinin adına ümumiyyətlə yaraşmayan yerlər idi və böhran o həddə idi ki, nə nəticələrdə, nə də klubun özünün strukturunda heç cür həllini tapa bilmirdi. Yeganə bu mövsümdür ki, 6 ildən sonra, 7 ildən sonra Neftçi artıq müəyyən bir reysə düşməkdədir və belə deyək də, birdən-birə çempionluq da biraz utopik ola bilərdi. Çünki onda biz o tərəfdən də Qarabağın o boyda sıçrayışını hörmətsizlik eləmiş olardıq. Çünki Qarabağ ümumiyyətlə 6-7 ildir batılmaz bir komandadır, basılmaz bir hətta belə deyək ki, düşərgə halını alıb. Neftçinin bu uzun uğursuzluq zolağından sonra birdən-birə gəlib Qarabağı devirməsi mümkünsüzdür. Sadəcə Qurbanov millinin baş çalışdırarkən iki cəbhədə idi və bu haradasa Neftçi Qarabağın bu baxımından bir az səngiməsini tam istifadə elədi və 5 xallıq fərqindən liderlik kürsünə əyləşdi. Bu da deməkdir ki, Neftçi Qarabağın azca büdürəməsindən sonra artıq liderliyi ələ aldı. Yəni, başqa heç bir klub bunu bacarmamışdı, Neftçi bacarmışdı. Bu da Neftçinin geri dönüş elədiyinin rəsmi təsdiqidir. Qaldı ki, transferlər, filanlar, bunlar üçüncü dərəcəli məsələlərdir. Niyə? Qınasaq da bunu, burada nəticələrin əsas rolu burada deyil. Yəni, səbəbkar bu transferlər deyil. Çünki Bordin gələndə yay transfer dövründə birincisi uyğun zamanda gəlməmişdi, biraz gec gəlmişdi. Tələm-tələsiyə düşdülər onda. Yarısını Bordin gətirmişdi futbolçular, yarısı artıq anlaşma olmuşdu, əldən çıxmasın deyənə bəzi futbolçular vardı ki, onlar artıq anlaşılmışdı. İdman direktorunun burada rolu böyük idi ki, yəni dünya standartında bu tam dolğu peşəkar bir məqam. Yanaşmadı təbii ki. Qış transfer dövründə isə gedənlər kimlər idi, gələnlər kimlər idi, burada komandanın ümumiyyətlə günahkar saymaq olmaz. Çünki qış transfer dövrü futbolu bilənlər bilir ki, ən uğursuz, əlverişsiz bir dövrdür. Çünki onda əksər futbolçuların müqavilələri olur klubu ilə, bu klublar əsasən yayı gözləyirlər. Ona görə də mən hesab edirəm ki, futbolçu gətirdilər. Bəli, Raku sual işarəsidir ki, niyə gətirmişlər və öz səviyyəsini qoya bilmir ortalığa. Amma Sansone ilə bağlı heç razı deyiləm, çünki Sansone arxayınlaşmaqda olan Mir Abdullahını dəbərtməyə başladı artıq. Bu baxımdan faydalıdır və Sansone bir neçə oyunda rəqib müdafiəsindən cərimə zərbə, yəni köbud oynamağa vadar eləmişdir. Amma bir məsələ var. Qoy fikrimi tamamlayayım. Buyurun. Transferlər baxımından Bordinin heç cür, deyək ki, 50-50-yə bölsək, yəni faizlərə bölsək, burada Bordin daha üstündür. Çünki gətirdi futbolçular, Platilla Samboç kifayət qədər yaxşı futbolçulardır. Yəni, indiki büdcə və indiki, belə deyək, imkanlar baxımından. Büdcə demişkən, qabardılır ki, Neftçinin 20, 25, 30 hətta milyon burada rəqəmlər səslənir. İndi ümumiyyətlə, Xəzər Lənkəran Neftçinin mübarizəsi dövründə 20 milyonlardan, 30 milyonlardan danışmaq olardı. İndi belə bir rəqəm yoxdur artıq. Son 5 ildə ümumiyyətlə 20 milyon deyil, hətta 15 milyon da yoxdur. Olsa-olsa bəlkə biraz Qarabağda o da UEFA-dan olaraq ona görə səslənirdi ki, klub baza inşa edir və pullar baza inşa edir. UEFA-dan gələn gəlirlərə görə biraz Qarabağın biraz 15-i aşa bilər. O da ehtimaldır. Qaldı ki,
Neftçinin o dövrlər ki, hansı ki, nəticələr yaxşı idi, UEFA Avroliqasının qrupuna düşürdü. Onda bütünlüklə büdcə transferlərə, komandanın güclənməsinə sərf olurdu. Ona görə komanda uğurluydu. İndi iki tələb qoyulub qarşısına. Artıq Neftçi 82 illik klubdur, bunun bazası olmalıdır. Yəni, biraz anormal çıxır ki, Neftçinin bazası yoxdur. Hətta heç klubun ofisi də belə yoxdur. Yəni, mərkizlaşacaq, məskunlaşacaq bir yeri yoxdur. Ona görə də xərclərin tam yarısı bu işlərə ayrılır. Düzdür, baza tikintisində arzulanan tempdə deyil, amma bunu nəzərə almaq lazımdır ki, pul məsələlərini, yəni maliyyə məsələsini qabardıb Neftçinin uğursuzluğunu buna calayanda haqsızlıq olur. Amma baş məhkəmə məsələsi ilə bağlı, hə, razı. Amma sən hesab edirsən ki, Bordin getməməlidir, ancaq bir məsələ də var ki, çempion olmasa böyük ehtimalla Bordin göndəriləcək. Çünki böyük ümidlərlə məhz çempionluq üçün gətirilmişdi bu baş məhkəmə. Mən rəsmən xatırlamıram çempionluğu üçün. Çempionluq anlaşma çempionluq iddiaları qış hansı dövrüdür? Ondakı Neftçi 5-6 xallıq fərq yaratmışdı. Onda mediada və azarkeşlər tərəfindən bu fikirlər səslənildi. Amma konkret klubun rəsmi bir mövqeyi bu haqda mən görməmişəm. Bəli, qısaca olaraq digər xəbərlərə də toxunaq, çünki vaxtımız...